İşğalçı ordusunun tərkibində döyüşən kadrovçular Ukrayna ordusunun zərbələri qarşısında tab gətirməyərək geri çəkilib. Yaralı əskərlərini aparan kadrovçular Ukrayna silahlı qüvvələrinin onlara ardıcıl zərbələr endirdiyindən ağır itkilər verdiklərini deyir. Geriləyən kadrovçuların Telegram kanallarında yayılan görüntülərini təqdim edirik. Hello, sir. Hello. Huh? Did you get a call? No. Are you sorry? Yes, sir.